Nəğməli ömürlər. Nəğməli ömürlər. Bugünkü verişimizdə nələri eşitəcəksiniz? Kocaman müğənni Abala Abdullayevin nadir bir lent yazısını, şərqin məşhur sənətkarlarından Aşıq Veysəl haqqa söhbəti və xanəndə Qulu Əsgərovla sorğunu. Mikrofon qarşısında verilişin müəllifi Rafael Hüseynov. Axşamınız xeyir, hörmətli dinləyicilər. Bugünkü verilişimizi gözəl bir səs yadigarı ilə başlamaq istəyirik. Onu bizə televiziyanın musiqi redaksiyasının səs rejissoru Salman Həsənov təqdim edir. Füzuli rayonunda. Kənd zəhmətkeşlərdən bayramı keçirilmiş və rayonun adlı sanlı müğənnisi öz cəmaatları qarşısında çıxış edir, onları təbrik edir, ürək sözlərini deyir və sonra muğam oxuyur, təsnif oxuyur. Və bu oxumalar Ağabalı Abdullayevin bu danışığı bizim fonotekamızda yoxdur. Bu gözəl səs yadigarını bizə təqdim edəmiş Salman Həsənova bir daha təşəkkürümüzü getirdik. Məncə səsləndirəcəyimiz bu musiqi parçası, kocaman müğənnimizin öz səsi, öz danışığı bütün muğam həvəskarları üçün, Azərbaycanın xalq musiqisini ürəkdən sevən bütün dinləyiciləri üçün gözəl bir hədiyyədir. Mən rayonumuzun necə bir qocaman xanəndəsi kimi bütün incə sənətçiləri və musiqiçiləri adından sizi Lenin Yübley medali ilə təltif olunan 60 kolxozçunuzun hamısını təbrik edirəm. Onlara uzun ömrü, saadet, işinden müvəffəqiyyətlər, can sağlığı arzu edirəm. Mən çox danışmaq istəmirəm. Necə deyərlər, aşığın sözü, söhbəti saz ilə olmalıdır. Odur ki, mən də öz söhbətimi sizə tar ilə, qabal ilə çatdırmaq istəyirəm. Thank you.
Bugünün sanatkarları: Nurani Guru Eskaroğlu Sorgu. Yeah.
küçələrində afişalar gördük. Bu afişalar o illərin tamaşaçılarını, musiqiçilərini Qulu Əsgərovun konsertlərinə çağırıb. Və onlar gəlib oxuduğunu ürəkdən sevən, oxuduğu ilə yaşayan bir müğənni görüblər, onu sevirlər, bu sevgi onların ürəklərində indiyə kimi yaşayır. Və biz bugün sevimli müğənnimiz Qulu Əsgərovu nəğmə qədərlərə qonaq çağırarkən dinləyici çoxluğunun bu sevgisini nəzər almışıq. Sənət yolunuz necə başlandı o illərdə, sizin dinləyiciləriniz kim idi? Yavaş-yavaş şübhəsiz ki, sənətə maraq attıqcan, həvəs attıqcan dinləyici auditoriyasıda genişlənir, belə deyilmi? İlk addımlardan başlayaq. Gənclik illərində bir taxta parasının üstündə. O, necə deyərlər, məhsulların içərisində olan nazik telləri bir ikisi üçün götürüb quralaşdırmışam, necə o mandalin və tarım üzündə olan kimi. Altından da onu misdən 3-4 pərdə düzətmişəm. O vaxtında da onda uzadağlar başında mahnısı hələ təzə-təzə səslənirdi. Mən də maraqlandım, görüm belə şey çala bilərəm ya yox. Baxdım, gördüm, əməlli başlı pərdə düzətmişəm. Yaxşı da səslənir. Ona görə belə-belə yavaş-yavaş mənim böyük qardaşım Əlbalanın köməyə də çox oldu mənə ki, dedi, madan ki, bunu belə çalırsan, gələcəkin var ki, gələ, əsənəsin bir dəyə, bu mandalina dillər ondan alınmış. Apardı məni, bir mandalin aldı, verdi mənə. Bir az onun üstündə işləyəndən sonra yaxşı mandalina çalanıdı. Mandalina da çalandan sonra bilirsiniz ki, o vaxtı gənclik illərində gənc uşaqlar, gənc yoldaşlarım, məktəbli yoldaşlarım, hamısı başıma yığılırdı, gəldi, içim bir şey çaldı. Biz de indi o vaxtında, necə deyərlər, Səlyanın az neft deyilən tərəfindən bir də qasım suatına zən gedincən kür boyu lötkənin üstündə, lötkə içərisində. Yavaş-yavaş qayıq deyilərdə olardı. Özümüz üçün axıdırdıq oradan aşağı. 5-6 uşaqlar da indi orada şirətdindi. Hansı havalar o vaxtında var idi, onları çalırdı. Səs yayılırdı bütün nə qədər kür boyu sağa sola. Bu minval ilə belə-belə, axırı gördüm ki, əməlli başda sənət olmuş, sənət alanına yayılmışam. Ondan sonra başladım tar götürmək. Tar ilə o vaxtlar da çalırdım, ancaq ki, lazım idi gələk mənə bir əməlli başda savad oldu. Müəllim görməyən bir tələbə də hansı bir oğlu olsun, onun axır aqibəti olmaz, müəllim gərəkdirəsən. Ona görə də bu sənətdə mən 51-ci ildə, 50-ci ildə birinci dəfə festivallarda, sonra da Respublikamızda keçirilən festivaliyyət festivallarında iştirak elədim. Yaxşı mən müvəffəqiyyətlər qazandığım üçün filarmoniyada konsertlərim oldu. O çağdan da məni görən mənim tamaşaçılarım mənə yaxşı elə öz fikirlərini dedilər. Mən özüm də maraqlandım, mən özüm də ruhlandım. Məni 54-cü ildə məsləhət dedilər ki, mən Asaf Zeynallıya gəlim musiqi təhsilim artıq. Ondan ötəri də 54-cü ildə Asaf Zeynallı adına musiqi məktəbini tar, bəstəkarlıq, bir də Yavan Şöbəsini 3 fakültəyə daxil etdim. Müəllimləriniz kim idi orada? Müəllimlərim mənim tar, not müəllimim Adil Qaray, muğam müəllimim Seyid Şuşinski, bir də ki, bəstəkarlıqdan Mütçət Əhmiyyətdir. Geniş konsert fəaliyyətinə nə vaxtdan başlamışsınız? Geniş konsert fəaliyyətinə başlamışam. Demək olar ki, 55, 56, 57. Bəlkə indi bu sualı bir qədər tez verim, hər halda məqamı gəlib çatıb. Mən bizim söhbətlərdən əvvəl də redaksiyada bizim fonotekada olan dənklərin kartotekasını vərəkləmişim və orada sizin xeyli mahnının siyahısına rast gəldim. Hansı mahnılar var, bir daha xatırlayın. O vaxtlarda ən geniş yayılmış mahnılardan birinci sevmişəm. Öz mahnılarını. Bəyənmir məni. Dolanaram başına, nə həd yerinə yoxdur, muğana ceyran, nazlana, nazik əllər. Bu mahnıları hələ oxuyurdum o vaxtı, cəmatı ələ almaqdan əsər.
Bunu mən bu sizin mahnıları mən eşitmişəm. Onların hamısını birləşdirən nəsə özünə məxsus bir lirik, bir kövrək xüsusiyyət var və mən bunu sizin ifadan Səməd Vurğunun yada salın məni mahnısını eşidərkən də bu duyğunu, bu lirik xüsusiyyəti, kövrəkliyi duymuşam. Təsadüfən o sizin mahnınız deyilmi? Yada sal məni mənimdir. Sözləri Səməd Vurğunundur, musiqisi mənimdir yada sal məni. Onda gəlin söhbətimizi davam etdirməzdən üzəli o mahnıya birgə qulaq asaq. Qulaq asaq. Yaxşı olardı mən də qulaq asardım bir əksə salmasa o keçmişimi bir az hatırlayardım. Thank you.
Operaya ne vakit geldik? Operaya 1956 yılında sevimli bestekarımız Şirek Emiroğlu'nun teşebbüsüyle mənə apardı operaya. İlk defa Məcnunu Haçan oynadınız. Necə oldu ki bu surət sizə tapşırıldı? Yəqin ki bundan əvvəl bir ərəfi olmuş, başqa surətlər vermişsiniz. Bəli, bundan qabaq Zeyd rolunu oynamışam. Bəli. Zeyd rolunda yaxşı oxuduğum üçün, yaxşı belə necə deyərlər? Bacarığımı göstərdiyimə görə mənə tapşırıldı Məcnun olur. O vaxt kim oynuyordu Məcnun? O vaxt Məcnun Əbülfət Əliyev oynuyordu. Bəli. Onda mən onda Zeyd oynuyordum. Bəli. İndi bəndə yaxşı səsləndi, yaxşı alındı. Ona görə mənə tapşırıldı Məcnun olur. Başqa surətləri yaratmışam. Başqa surətləri yaratmışam ondan sonra. Əsli Kərəm, Kərəm rolun, Aşıq Qəribdə Qərib rolun. Deməli, Ramiz Mustafayevin Vaqif operasında xanəndə rolun və axırıncı da Şah İsmail. Neçə ildir sənətdə çalışırsınız? Ömrünüzün neçə ilini sənətə vermişsiniz? Demək olar ki, 36 il bu sənətim mənim var. 36 il az vaxtdır, el içində buna deyərlər bir igidin ömrü. Və şübhəsiz ki, 36 illik sənət fəaliyyəti əvəzsiz qalmalı deyil, bunun əvəzində sənətə bir mükafatlarmı, təltiflərmi verilməlidir və sizin üçün də belə bir səadət, qismət olub, sizə çoxlu fəxri fərmanlar, təltiflər verilmişdir. Bu haqda söhbət eləyək. 1957-ci ildə Azərbaycan İstiyyərinin fəxri fərmanında təltif olmuşam. 1958-ci ildə Azərbaycan İstiyyərinin fəxri fərmanında təltif olmuşam. 1960-cı ildə Ermənistan səslərinin fəxri fərmanında təltif olunmuşam. 1962-də də Naxçıvan Muxtar Respublikasının fəxri fərmanında təltif olunmuşam. 1967-ci ildə Dağlıq Qarabağ Muxtar Vilayətinin fəxri fərmanında təltif olunmuşam. İndi nə ilə məşğulsuz olmadım? İndi də demək olar ki, Mirzə Qayyəf əbnə Azərbaycan İncəsənət Dövlət İncəsənət İnstitutunun Muğam üzrə yox, Muskomediya şöbəsində, Musiqili komediya şöbəsində dəst edəm. İstərəm mən o gülü özgülü fəndanım olam. İstərəm mən o gülü özgülü fəndanım olam. O da öz köylünü o da öz könlünü versin mənəm.
cananım anam. Tək canan, yanan, anaydan. Bir yerdə günüm xoş geçsin, arzu eylənərəm. Bağ gülüstanım olam, gündə canımı kurban ölürüm. O da bir el dolanıp başıma kurbanım ol. Ay dadı beni dalım, aman ay dalım beni dalım. Redaksiyamıza gələn dinləyici məktublarında belə bir arzu da var ki, özümüzün gözəl sənətkarlarımızla yanaşı, şərq xalq musiqisinin inkişafında böyük xidmətləri olmuş ifaçılardan da vaxtaşırı söz açaq. Bu sıradan ilk söhbət Aşıq Veysəl haqqındadır. Azərbaycan oxucuları Veysəl həyatı və sözləri ilə tanışdılar. Ədəbiyyat və İncəsənət qəzetində Azərbaycan jurnalında Aşıq Veysəlin qoşqularından çevirmələr dərc edilib. Qobustan İncəsənət toplusunda tanıqlı sənətkarın ömür yolu, sazı və sözü haqda böyük bir yazı çap edilib. Uzun, incə bir yoldayam, hey gedirəm gündüz gecə, bilmirəm ki nə haldayam, hey gedirəm gündüz gecə. Bu yol ölməzlik yoluydu, ədəbiyyat yoluydu. Cığırına düşmüş yolçusunu sazıyla, sözüylə, oxumaları, söyləmələri ilə yaşadırdı. Əbədiyyət üfüqlərinə doğru aparırdı. Bu yol Veysəl dünyasından gəlirdi. Elə dünyadan ki, burada sevinç də, kədər də, fərəh də, dəm də, adilikdən uzaqdır. 1894-cü il Türkiyədə Sivas'ın Sivriyalan kəndində bir uşaq doğulur. Onlarca, yüzlərcə özgələri kimi. Fəqət bu məsum köhkəli, qara gözlü körpə kimsiyə bənzəməzdi. Veysəl dünyaya göz açmışdı kainatın seyrinə dalmaq üçün, göylərin maviliyinə baxmaq üçün, gözəllikləri görmək, duymaq üçün. Fəqət gənc yaşımdan fələk vurdu başıma, aldırdı əlimdən iki gözümü, yeni yetmiş idim 7 yaşıma, qeyb elədim baharımı, yazımı. 7 yaşındaykən Veysəl Sevriyalanda yayılmış çiçək xəstəliyinə düşər olur. Sol gözü tutulur. Çox keçmədən acı bir təsadüf nəticəsində
sağ gözü də dünya işığına həsrət qalır. Bağlandım köşkülərdə qaldım bir zaman, neçə kimsələrə dedim ələman, 10-15 yaşıma girincə haman, yavaş-yavaş düzən etdim sazımı. Yaşında olarkən atası Əhməd Əfəndi ona bir saz alıb gətirir. Balaca Veysəl meylini saza salır. Bu saz onun qaynayan, çağlayan daxili aləmi ilə sənət dünyası arasında körpüyə çevrilir. Süleyman Arısoyun dediyinə görə, bu biosənət qovuşu, uyarlığı elə qüvvətli olur ki, İstanbulda olarkən otelə gəlmiş bir həkimin onun gözlərini açmaq təklifini rədd edir. İçimdə bir yuva qurmuşam. Onu yıxmaq istəmirəm. Gözlərim açılarsa, uçular bu yuva. Boş və sönük yaşamam olar onda. Mən də görürəm. Aşıq gözü ilə deyil, könlünün gözü ilə görənlərə deyilər. Dünyam var içimdə mənim, möhnətim, zillətim mənə kafidir. Görənlər dar görür, genişdir mənə, söhbətim, ülfətim mənə kafidir. Veysəlin ilk müəllimi Çamşıqlı ələ alır. Kör uşağın kövrək barmaqlarını saza yoğuşdurmaq. Bu titrək barmaqları sazın pərdələrində sehirli xallar vurmağa alışdırmaq. Nə qədər nəcib, nə qədər çətin, biraz da ümitsiz görünən istək. Veysəl hamıdan tez qalxır, kənd gecələyəndən xeyli sonra yuxuya gedir. Yeganə təsəllisi sazı bağrına basıb çalır, çalır. Veysəlin səsi toylardan, düğünlərdən gəlir. O oba-oba, oymaq-oymaq dolaşır. Bu illərdə Veysəlin gənc qəlbinə gizli bir sevda həvəsi düşür. Onun əvvəlki bədbinlik dolu şeirlərinə təzə ruh, təravət gəlir. Veysəlin könlünə yol tapmış məhəbbət odlu misralara dönür. Veysəl, bu sevdadan vaz keç dedilər. Olub bitənləri yaz keç dedilər. Sevdiyin qapıdan az keç dedilər. Acı sözü sevdiyimdən eşitdim. Veysəl istəyinə çatır. Könlünün gözü ilə görüb sevdiyi həmkəndlisi Əsma ilə evlənir. Ancaq Əsmanın işıqlı gözlərini zülmət pərdəsi elə örtmüşdü ki, o Veysəlin görməyən gözlərindəki aydınlığı duymaq gücündə deyildi. O, Veysəli tərk edir. Daşlara dəymiş ilk məhəbbət oxu, nakam sevgi uzun zaman unudulmur. Veysəlin bu mövzulu şeirləri kövrəkdir, zərifdir. Onları hissiz, həyəcansız oxumaq olmur. Gözəlliyin nəyə gərək bu məndəki eşq olmasa? Əylənməyə yer tapmaram könlümdəki köşk olmasa. Gözəlliyin ampar etməyir. Güzelliğin ampar etmez, bu bendeki aşk olmasa, elenecek yer bulamam, gönlümdeki köşk olmasa, elenecek yer bulamam, gönlümdeki köşk olmasa. Gönlümdeki köşk olmasa kim okurdu, kim yazardı? Kim okurdu, kim yazardı? Ödümü kim çözerdi? Boyun kurdu ile gezerdi.
fikir başka başka olmasa. Koyun gurdu ile gezerdi, fikir başka başka olmasa. Fikir başka başka olmasa. Senden aldım bu feryadı, senden aldım bu feryadı. Uymuş dünyanın tadı, anılmazdı Veysel adı. O sana aşık olmasa, anılmazdı Veysel adı. O sana aşık olmasaydı, o sana aşık olmasaydı. Siz Aşık Veysel'i dinliyorsunuz. Beni birçoklarınız gazetelerde, radyolarda, mecmualarda ismimi işitip okuyorsunuz. Fakat benim doğumumu, memleketimi bilmiyorsunuz. Ben lütfen sizlere kendi ağzımdan anlatacağım. Ben Şargışlı'nın Sivri Alan köyünde 1894'te dünyaya gelmişim. Dünyaya gelişim de herkes gibi değil. Annem rahmetli koyun sağmadan gelirken yol üzerinde dünyaya getirmiş beni. 7 yaşıma kadar ben de herkes gibi koştum, seyrettim, güldüm, oynadım. 7 yaşımda 2 çiçekten 2 gözlerimi kaybettim. Ondan sonra 9-10 yaşımda bu saza başladım. İşte devam edip gidiyoruz. Yani bunu söylememdeki maksat, milletime, evladıma bir hatıra olarak kendi ağzımdan duysunlar, dinlesinler diye bunu söylüyorum. Sen bir ceylan olsan, ben de bir avcı, avlasam çöllerde saz ile seni. Bulunmaz dermanı, yoktur ilacı, vursam yaralasam söz ile seni. Kurulma sevdiğim, güzelim deyin, bağlanma karayı, alları giyin. Ben bir çoban olsam, sen de bir koyun, seslesem elime tuz ile seni. Koyun olsan otlardım yaylada, tellerini yoldurmazdım hoyrada. Balık olsan takla dönsen deryada, düşürsem toruma hız ile seni. Veysel'dir ismini koymam dilimden, ayrı düştüm vatanımdan, elimden. Kuş olsan da kurtulmazdın elimden, eğer görsem idi gözüle seni. ...1931. yılda halk şenliklerinden birinde, o dövrede Sivas Liseyinde edebiyat müellimi olan meşhur folklorçu Ahmet Gutsi Tecer Veysel'le görüşür. Kör aşığın senetkarlığı onu valih edilir. 1933. yılda yazdığı Cumhuriyet Dastanı adlı eseri Hakimiyet-i Milli gazetinde çap olunur. Veysel'in sorağı bütün Türkiye'ye yayılır. Göz önüne garip bir sahne gelir. Türk kino rejissörü Metin Erksan'ın çektiği Karanlık Dünya filminin bir epizodu. Veysel yine sazıyla baş başadır. İfadeli çöhresi harasa uzağlara dikilib. Qırış dolu əlləri, uzun barmaqları sanki simlər üstündə donub. Elə bir dodaqlarından qopacaq sözləri ürəyindəki şeiriyyət bulağında qaynayır, çağlayır. Duyumlar, anımlar şeirə çevrilir, pərdə-pərdə havalanır. Mən gedərəm, adım qalar, dostlar məni xatırlasın. Düyün olar, bayram olar,
dostlar məni xatırlasın. Can bədəndən ayrılacaq, sönər neçə yanar ocaq, salam olsun qucaq qucaq, dostlar məni xatırlasın. Açar, solar rəng rəng çiçək, murad yalan, ölüm gerçək, kimlər gülmüş, kim güləcək, dostlar məni xatırlasın. Saz ona sirdaş, ən yaxın arxadaşdır. Onun dünyası idi saz, eyni zamanda şəxsiyyətinin tamamlanması idi. Saz onda qüdsüləşərdi, yeməkdən sonra coşar, biz doyduq, hələ verin, o sazımızın da qarnını doyduraq deyərdi. 1973-cü il martın 21-də qəzetlər kədərli bir xəbər verdilər. Görkəmli türk aşığı və şairi Veysəl Şatıroğlu vəfat etmişdir. İstanbulda Gülxane Parkında onun Kənan Yontuç tərəfindən hazırlanmış heykəli açılmışdır. Aşıq Veysəlin Deyişlər, Sazımdan Səslər, Veysəl Həyatı və Şeirləri kitabları bugünkü Türkiyənin ən çox oxunan əsərlərindəndir. Müxtəlif səs yazma firmaları Aşıq Veysəlin səsi və sözləri yazılmış 12 val buraxmışdır. Bu vallardakı bir ulu ağacdan bir yarpaq düşsə, uzun incə bir yoldayam, yumma gözün kör kimi və özgə mahnılar indi də dillərdən düşmüş. Uzun incə bir yoldayım, gidiyorum gündüz gece, bilmiyorum ne haldeyim, gidiyorum gündüz geceyi, gündüz geceyi, gündüz gece, gündüz gece. Dünyaya geldiğim anda, yürüdüm aynı zamanda, İki kapılı bir handa, gidiyorum gündüz geceyi, gündüz geceyi, gündüz gece, gündüz gece. Şaşar Veysel iş bu hale, kahala ya gahi güle, yetişmek için menzileyi, gidiyorum gündüz geceyi, gündüz geceyi, gündüz gece, gündüz gece. Fonotekamızda merhum kemançacı İsmail Talışinski'nin ifası hopmuş üç led yazısı saxlanır. Bu gözəl ifaçı xalq musiqimizi ürəkdən sevən, təbliğ edən sənətkarlardan olub. Biz onun haqqında veriliş təşkil etməyi planlaşdırmışıq. Sözümüz dinləyicilərədir. İsmail Talışinski haqda kimin xatirələri varsa yazıb bizə göndərin. Ən yaxşı dinləyici məktubu üçün müsabiqə elan edirik. Hələlik isə çalır İsmail Talışinski. Thank you.
Nəğməli Ömürlər verilişi sona gitti. Verilişin müəllifi Rafael Hüseynov. Rejissoru İsmail Xudaverdiyev. Ses operatoru Gülnara Ağayevadır. Mətni oxudular. Əminə Yusif kızı. Və Aydın Qaradağlı. Sağ olun. Sağlıqla qalın. Thank you.